Azərbaycan yeni reallıq yaradıb. Ölkəmizin qələbə qazanması Ermənistanı bu reallıqla barışmağa məcbur edib. Laçın rayonu işğaldan azad edilməsinin coğrafi, iqtisadi üstünlükləri ilə bərabər həm də böyük siyasi önəmi var. Bizim müzəffər ordumuz 10 illər ərzində ciddi imic etkisi yaşayan və sanki beynəlxalq çapda təhlükəsizliyə, əməkdaşlığa, xalqların bütünlüyünə, onun ərazisinə dair cavabdehliyi funksiyalarını öz üzərinə götürmüş təşkilatın missiyası ordumuz tərəfindən yerinə yetirildi. Və mən çox ümidvaram ki, Azərbaycan Silahlı Qüvvələri bundan sonra bir sıra regional və beynəlxalq problemlərin çözümündə yeni bir status, yeni bir ad, yeni bir imic qazandı. Məsələn, başqa bir önəmli tərəf oldu ki, Sovetlər Birliyində yaşadığımız dövrlərdə məlum səbəblərdən Dağlıq Qarabağ Ermənistanla məsləhətçinin vasitəsi ilə özü üçün ikinci alternativ dəhliz əldə edilmişdi. Və şübhəsiz ki, bu mühüm ərazinin və xüsusilə də hərbi yüksəliyin azad olunması bundan sonraki dönəmdə hətta xəyali olaraq darmadağın edilmiş bu Ermənistan ordusunun, onun içərisində hər partiyası hansısa bir vəziyyətdə irəli çıxar, indiki rejimi devrər və gələcəkdə revanşist bir planlara düşər, bütün bunların qarşısını almaq üçün daimi nəzarət məkanıdır. Və unutmayaq ki, əslində Laçını bütövlükdə dəhlizə çevirib, çünki Cənab Prezident bağlı qapılar arxasında gedən diplomatik müharibənin də o necə deyil, o dərin qatlarını açdı, o sirləri cəmiyyətimizlə, millətimizlə bölüşdü və bu Ali Baş Komandanımızın bu uğurun millətimiz, dövlətimiz nə üçün qazandı sualları ətrafında təhlillər aparanlara da cavabdır. Və gördüyümüz kimi bütövlükdə vaxtı ilə 7 bölgəni özü üçün təhlükəsizlik qurşağına, sirehinə döndərmək istəyənlər ən sonda dəhlizin özündən o cür faydalanmaq istəyiblər. Bütün bir bölgənin adını o cür saxlasınlar. Bu da olmayıb və əvəzində gələcəkdə artıq hesab edirəm ki, bununla Qarabağ məsələsinin Xankəndə, Xocavəndə, Xocalıya, Ağdərəyə ən yaxın gələcəkdə insanlarımızın birgə yaşayış üçün dönməsi, regionda sülh əməkdaşlıq, bölgənin bütövlükdə açılımı, Naxçıvana gedən quru yolun və hətta bunun artıq iki dəhliz vasitəsindən gerçəkləşdirilməsi, öz-özlüyündə bu həm də Laçın dəhlizinlə sinxron işləyə biləcək bir məsələdir. Çünki kimsə düşünəcək ki, əgər hansısa bir nöqtədə problem yaşanacaqsa, bu digərinə təsir göstərmiş olacaqdır. Yəni, ermənilər başa düşməlidirlər ki, bu Ermənistanın yəni o xüsusilə də İranla sərhəd hissəsində Məğri məkanında hansısa bir növbəti necə deyərlər, düğün yaratdıqları təqdirdə bunun alternativini Laçında yaşamış olacaqlar. Beləliklə hesab edirəm ki, 10 noyabrdan sonraki dönəmdə bu razılaşmaların çalışdığı, işlədiyi dünyaya bəlli oldu. Çox vacib məsələdir. Hərbi əməliyyatlardan sonraki dövrdə bir çoxlarının informativ, psixoloji, təbliğat, əsəb vasitələri ilə hücum çəkdiyi bu saziş sənədinin yəni regionda həm də böyük arxitekturanın əsası kimi rol oynadı, bizim tariximizin çox şanlı bir səhifəsinə çevrildi. Əgər Ağdam özünün münbit ərazilərinə, düzəngah o torpaq məkanına və sənaye mərkəzinə görə qiymətli idisə, bütövlükdə vətən olmağına rəğmən bizim üçün əhəmiyyətli idisə, Kəlbəcərin yəni bütün yəni torpaqları o cümlədən qiymətli həlvan metalları və strateji bu bizim həyatımız üçün artıq su mənbələrinə görə qiymətli idisə, Laçın bilavasitə Dağlıq Qarabağa nəzarət punktudur. Bu belə obrazlı sözlə söyləyirlər ki, Şuşaya nəzarət edən Qarabağa, Qarabağa nəzarət edən Qafqaza nəzarət edir. Mən isə deyərdim ki, heç şübhəsiz ki, Laçın da bu mənada o eyni yüklü fikri ora üçün deməyə şərait yaradır. Unutmayaq ki, Laçın rayonu təsis olunanda 1930-cu illərdə o Zəngəzur mahalının bir hissəsi olubdur. Ondan sonra artıq ki, onunla bağlı Sovetlər Birliyinin təsis olunmasında xəritə üzərində çoxlu dəyişikliklər apararaq, inzibati yeni ərazi vahidləri yaradaraq, ondan sonra onu Şuşa uyezdinə tabi elətdirərək, ən sonunda Qarabağ vilayəti yaradılandasa onun dediyimiz kimi təyinatlı dəyişdirilibdir. O özdən hesab edirəm ki,
Ali Başkomandanın imzasının, xalqımızın iradəsi ilə ordumuzun diplomatiya masasında iştirakı ilə yəni imzalanmış həmin sənəddə bizim mövqeyimizin də uğur qazanmağını təmin eləmiş oldu. 1 dekabr mənim belə böyük inancıma görə Azərbaycan tarixinin ən şanlı, ən şərəfli səfərlərindən biri kimi yaşayacaq.